İyun ayının birindən sonra Azərbaycanda unun qiyməti 14%-ə yaxın ucuzlaşıb. Ayın 23-də açıqlanan sonuncu məlumata görə Azərbaycanda toptan satış mərkəzlərində 50 kiloqramlıq un kisəsinin qiyməti 27,29 manat arasında dəyişib. 50 kiloqramlıq un kisəsinin ən ucuz qiyməti 27,2 manata dəvəçi taxıl MMC, ən baha qiymətə 29,2 manata neon firması satıb. Qeyd edək ki, bu ayın əvvəlində dəvəçi taxıl MMC 50 kiloqramlıq un kisəsini 31,5 manata, neon firması isə 32,9 manata satıb. Məlumat üçün qeyd edək ki, son 6 ay ərzində Azərbaycanda unun qiyməti təxminən 26%-dən və ya 10 manatdan çox ucuzlaşıb. Belə ki, ötən ilin dekabr ayının sonlarında Azərbaycanda 50 kiloqramlıq unun kisəsi 38-39 manata satılıb. Lakin onu da qeyd edək ki, son bir ay ərzində unun qiymətində 14% ucuzlaşma olsa da, çörəyin qiymətində ciddi dəyişiklik müşahidə olunmur.